atmosfer olsun dəyərliz əzizlər. Biz bu gün deməli növbəti dərsdə sizlərə təqdim edəyik. Deməli bu dərsimiz Şirvanşahlar dövləti haqqındadır. Deməli elə isə çox vaxt itirmədən dərsimizi izahına gəlsək, e, artıq vazifəllər, daha vacib aldı, çartox dərslərin izahını sizlərə təqdim edim çünki testlərin izahında da e, müəyyən dərəcədə gərək e, belə deyək ki, sizlər inchaflıyasız. Ona görə məsən Şirvanşahlar dövlətindən başlamaq istədim. Əleyhsə çox vaxt itirməyə elə sualadan, ilk sualdan, e, ilk izahdan başlayaq. Deməli, Şirvanşahlar dövləti 861-1538-ci illərdə mövcud olmuş Azərbaycanın şimal-şərqində yerləşirdi. Ərəb mənşəli sülalə tərəfindən idarə olunurdu. Məziyyədlər, Kəsranilər, Dərbəndlər sülaləsi tərəfindən idarə olunub. Sülalənin görkəmli nümayəndəsi Yezid ibn Məziyyədin dövründə Araranda mərkəzi Bərdə olan yarı müstəqil feodal dövlət əmrilik yaratmışdır. Paytaxtları Şirvan şəhəri 861-918, Şamaxı şəhəri 918-1190-cı və Bakı şəhəri 1192-1538-ci ildə olmuşdur. E, Dövlətin əsasını qoymuşdur Heytam ibn Xalid. E, növbəti hissəyə keçməzdən əvvəl onu qeyd eləyim ki, Şamaxı şəhərində 175-ci zəl dərzələn baş verdiyi üçün şəhər xeyli sayda e, fəsaddlarla üzləşmişdi. Ona görə e, paytaxt Bakı şəhərinə köçürülmüşdü dövlətin əsasını qoymuşdur Heytam ibn Xalid bildiyimiz kimi. Şirmaşaqlar dövləti Ərəb xəlifəsinin xilafətindən, belə deyək də, xəlifəsdə deyə bilər, xilafətə deyə bilərik, e, Ərəb xilafətinin zəifləməsi nəticəsində meydana gəlmişdir. Sərhədləri isə bildiyimiz kimi Kür çayından Dərbəndə qədər uzanırdı. Paytaxtı Şamaxıya köçürmüşdü Əbu Tahir 918-ci ildə. Onun hakimət illəri də 917-948-ci illər olmuşdur. E, bu hissədə mən qeyd etməmişəm, amma qeyd etmək lazımdır. Deməli, 10-cu-dan 80-ci illərində şəkil Dərbent, Tabasaran, Qəbələ və digər Azərbaycan əraziləri Qırvanşahlar dövlətinin birləşdirildi. Dərbent səddini bərpa etdirirdilər, bilirik sürmüşüm aşağılar. Qırvanşahlar dövlətinin yaranmasının tarixi əhəmiyyəti ondan ibarətdir ki, qədim dövlətçilik ənənəsini dirçəlməsinə təsir göstərdi. Şimaldan slavyen və alanların basqınlarına qarşı mübarizə nisbətən asanlaşmışdı. <coughs> Bu da belə Ə, yəni əsas hissə bundan ibarətdir Şivanşahlar dövləti haqqında. İndi isə keçid alağ Dərbənd əmirliyinə. Ə, deməli Dərbənd əmirliyi bildiyimiz kimi mənbələrdə qapılar qapısı Babül və Bab ab adlandırılırdı. Ərəb məluflları tərəfindən 9-cu əsr ortalarına qədər ərəb sərkərdələr idarə edirdi. 869-cu ildə müstəqil Dərbənd əmirliyi yarandı. Bu əmirliyi Haşimilər sülaləsi idarə edirdi. Ə bildiyimiz kimi 869-cu ildə ə, Haşim ibn Suraka tərəfindən yaradılmışdı. Ə, deməli, məsəl onun ə, adı ilə bağlı Sullarə də Haşimlər Sullarəsi adlanırdı. Ə, deməli, 988-ci ildə Şirvanşahlardan asil vəzeydə düşmüşdü. 1075-ci ildə isə Fərbürüz tərəfindən Şirvanşahlar dövlətinə birləşdirilmişdi. Beləcə dərbindəmirliyində sizlərə mən izah edilmiş oldum. İndi isə keç Stalag Şəki hakimliyə Tiflis əmirlikinə. Deməli, Şəki hakimliyi e, 9-cu əsrin 60-cı illərində Azərbaycanın şimal-qərbində Şəki hakimliyi yaranmışdı. E, Şəki hakimliyi İslamla Xristianlıq arasından kəskin qarşıdurma bölgəsini təşkil etmişdi. Bunu hər zaman yaddınızda saxlayın, çünki Şəki şəhəri özü Azərbaycan torpağıdır, müsəlmanlar yaşayır, yəni o hissədə böyük çoxluğu. Amma o da qeyd eləyək, Şəki hakimliyi Gürcüstanla da əlaqəli idi da, yəni sərhəd idi. Ona görə də Gürcülər də bildiyimiz kimi Xristian olduqlarına görə Xristian və İslam arasında bir mövqe mərkəzinə çevrilmişdi. 1551-ci ildə isə Safavi hökmədarı Şah 1-ci Tahmasib tərəfindən Süquta uğradıldı. Şah 1-ci Tahmasibin 1551-ci ildə e, deməli bildiyimiz kimi Şəki hakimliyinin təbii etməsi isə nəticədə Azərbaycanın ilk dəfə deyil, 3-cü dəfə vahid dövlət adı altında birləşdirilməsinə gətirib çıxardı. Bəzi hallarda 4-cü dəfə deyirlər, çünki əldənizlərlə e, dövlətində vahid dövlət adı altında çapılan birləşdirilməsi haqqında müəyyən fikir ideyalar var. Ondan əvvəl isə Sadizlər dövləti 912-ci il və Salarlar dövləti 941-ci ildə bunlara misal çəkə bilərik. Sonra Tiflis əmirlik haqqında da e, deməli sizlər haqqında sizlərə məlumat vermək istəyirdik. Bildiyimiz kimi Tiflis əmirliyi 8-ci əsrin 30-cu illərində meydana gəlmiş deməli Azərbaycan dövlət dövlətindən biri hesab edilir. Çir deməli Tiflis əmirliyi Şeybilər, Şeybanilər və Cəfərlər tərəfindən belə deyək ki, sülalələr tərəfindən idarə olunmuşdur. Bundan əlavə olaraq ə, Tiflis əmirlikinin müstəqilliyinə nail olan bildiyimiz kimi Cəfərlər sülaləsi oldu. Cəfərlər sülaləsinin belə deyək ki, güclü mübarizəsi nəticəsində 9-cu asrın 80-ci illərində ə, onlar Tiflis əmirliyi müstəqil dövlətə çevrilə bildi. 1121-ci il Didqor döyüşü nəticəsində 1121-ci il Didqor döyüşü nəticəsində 1122-ci il Tiflis müsəlman əmirliyi ləğv edilərək Gürcüstanın tərkibinə birləşdirildi. Bunu da sizlərə axtarmış olduq. E, və beləliklə bu Şirvanşahlar dövləti haqqında da e, sizlərə haqqında məlumat verdim ümumiyyətlə. İlkin sonda bunu sizlərə çatdırmaq istəyirdim ki Ərək coğrafiya şünası Əlis təxri var, alimdir və qeyd eləyir ki, aranda Bərdə, yəni Aram bölgəsində Bərdə, Babüləvab, yəni Dərbənd və Tiflisdən böyük şəhər yoxdur. Filis aranın şəhər hesab edilirdi. O, Bərdə və Dərbent qədər böyük olmasa da, çox məhsuldar, meyvə və kənd təsərrüfatı ilə bağlı olan yer idi. Beləliklə ümidvaram ki, testim dərsimizin izahını bəyənmiş olarsınız. Sağ olun, salamat qəlin. Gələn dərsimizin izahında görüşmək ümid edirəm. Hələlik.